Yoxsa elə hesab edirdiniz ki, sizi əbəs yerə yaratmışıq, əbəs yerə varıbsınız və siz bizə qaytarılmayacaqsınız? Elə hesab edirdiniz? Düzdür, sən deyirsən 5 günlük həyatdır. Amma o 5 günlük həyatı necə qiymətləndirib? Bu sərmayədir. Ömür ən gözəl sərmayədir. Bax gör hara xərcləyirsən. İnsanlar var, deyir vaxtımı öldürürəm. Biraz nə bilim internetdə deyir vaxtımı öldürürəm. Vaxt öldürülməli bir şey deyil əzizim. Vaxt sənə lazımdır. Dəqiqə bə dəqiqə sən bunların hamısının belə deyək ki, izahını verəcəksən. Ömrünü harda xərclədin? Kim üçün xərclədin? Belə deyil ki, mən boş-boşuna yaşayım gedim. Ariflərin həyatına baxırsan, ömür sərmayələrini qiymət veriblər. Baxır görür ömrümü harda keçirdirəm. Çox mühümdür ha.